Əlbəttə. Mitinqə getmək istəyirəm, bunlara baxın, siz bunları çəkin. Siz bunları çəkin. Yaxşı adamlarla nə işiniz var? Mən buradayam. Məni hara aparmaq istəyirsə aparın. Görürsünüz vəziyyəti. Bütün səhər tezdəndən bura töküblər adamları. Evi sanki qala kimi mühafizə edirlər. Nə mənası var bunun? Burada bizim 5 nəfər adamla nə ehtiyac var buna? Gedin. Buna nail olmaq istəyirlər. Məni tək qoymaq, heç kim olmasın burada. Çıxa bilməyim, qapıları bağlamaq. Deməli, liftin qabağında idilər, pləkənlərin qabağında idilər. Sağ olun ki, siz gəldiniz. İndi biz gedirik. Plakat çoxsa, plakat çoxsa. Yoxuş ki, sən çox. Təhlil eləmə. Mən bu məsuliyyəti götürdüm üzərimə, çıxdım meydanlara və mümkündür bu, çətindir, amma mümkündür bu. Eybi yox, bunlar təsəlli tapsınlar ki, mən təkəm bunlar da güya burada minlərlədir. Və niyə qorxurlar bu minlər məndən? Bəs bu minlər məndən niyə qorxurlar? Əgər mənim arxamda millət yoxdursa, bu millət yoxdursa, niyə bu minlərlə polis qorxur məndən? Niyə metronu bağlayıblar? Niyə küçələri bağlayıblar? Deməli, bilirlər ki, xalqın iradəsi nədən ibarətdir? Onu yaxşı bilirlər və ona görə də bu vəziyyəti yaradıblar. Əli bəy, hər şey edəcəksiniz yoxsa burada dayanırsınız? Necə? Davam edəcəksiniz yoxsa burada? Gedək, hara qədər gedə bilirik, gedəcəyik. Hara qədər gedə bilirik, gedəcəyik. Avtomobillər aksiyamıza dəstək verirlər. Sürücülər aksiyamıza dəstək verirlər. Şəhərin mərkəzi ikimiz olub. Şəhərin mərkəzinə ordu yerdimiz. Texnika yerdimiz. Texnikanı çəkin, texnikanı. O texnikanı. Tankları göndər, tankları. Tankları. Kəmli bulağın başına taş ol. Ali Bey! Çek. Kamera! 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 Kam
Babacım, babacım, qırma nə olmuyor? Ha, nə olmuyor? Boşa dur ha. Qapını bağla. Qapını bağla. Qapını bağla. Qapını bağla. O maşına, o maşına. Burada, burada. Elbe götürmüşsün, ben de götüre, bırakın beni. Bırakın ben gideceğim. Çek elimi, çek elimi. Çek elimi. Kızı! Cınla sana baş verdi. Kim vurdu saptaş? Telefonum sakladı.